falla veriyen, falla veriyen grafik dizayn kursunu okuyucusuna. İkinci ayının axırına gəl qaldıq, iki ayaca Photoshop'da hər xil işlə, SMM post, yaptılar, hər xil nərsə mən öyrəndim. Mən özü programist bolamanda bilirdim ki, corama etdi, şünün kəs, şünün boladı dedi ki, düşündüm ben, şu kursa kızıq qaldım. Grafik dizayn başlanından əfsusləncək boldum, düşünməsəlim de o vaxt ki, azana öyrənişkəndən ki, düşündüm, yaxşı ki, zor dərslər, zor, kızıqlı ustazımız Suracbek Allah vergen. Hər xil nərsələri öyrətədi, yaxşı düşünməsək, yenə barıb, hər kəmə ədini düşündürədi. Zor, ləkin ustazımız yaxşı öyrətədi. Telegramda portfolio açıqıb, mən şuladı, 100-dən ötdət gençlərim. Hər xil öydən təqlan vədim, bu kursa yazılmazsam ben. Grafik dizaynın köp türləri var. Poligrafiya, SMM dizayn, art yasaj. Mən indi SMM dizaynlara köp kızıq ama şula mən çündüm kızıqlı tüylətdən. Ondan taşqarı üydə quru, YouTube görəmən baş. Grafik dizayn kanalları var, kızıqlı shortsla var, şulanı görəmən. Ondan başqa kızıqışım Android dəsturləyiş, şuna kızıq ama azına, 3D Max'da işləşə kızıq ama. Hələ iş kızırıq görmədim. İndi şu grafik dizayn kursunu bitirəndən keyin görəmən. Maksadım şu grafik dizayner bozacak mən. İndi üydə zakaz alıp işleyecek mən. Yenə başqa yerlərini görəmən.